Bütün zamanlarda yenilməzlik və fədakarlıq abidəsi olan Aşura vaqiyəsini dərk etmək və bu dəyərlərlə yaşamaq üçün Məhərrəm əyyamına xas mərasimlər həll edici rol oynayır. Bu duyğuları qiyabi keçirmək olmur. Şəhərlik zirvəsini təcəssüm edən bu mübarək məktəbin içində olmaq gərəkdir. İmam Hüseyn əleyhissalam öz hərəkatına başlayanda bəyan etmişdi ki, hərəkatın qayəsi toplumda islah aparmaq olub. Bu xüsusda çox əhəmiyyətlidir ki, işlədilən islah termininə düzgün izah verək. Bu termin müxtəlif mənalarda işlədilir. Buraya əsasən sülh və səlah anlamları aiddir. Küsülü iki nəfəri barışdırdıqda, buna sülh yaratmaq mənasında islah deyilir. İkinci və çox əhəmiyyətli anlayış isə bundan tam fərqlidir. Burada söhbət əsaslı dəyişikliklərdən gedir və İmam Hüseyn əleyhissalam qiyamının mahiyyəti məhz cəmiyyətdə insanların şuurunda köklü dəyişikliyə nail olmaqdan ibarətdir. İmam Hüseynin Muhammed Hənəfiyyə adlı yaxın adamına yazıb qoyduğu vəsiyyətdə öz qiyamının mahiyyətini tam surətdə açıqlayıb. Bildirilir ki, mən Mədinədən nə gəzib dolaşmaq üçün yola düşürəm, nə də yeryüzündə zülm edib fəsad törətmək üçün. Mənim bu səfərim ancaq cəddim Peyğəmbərin ümməti arasında islahat aparmaq üçündür. Beləliklə, İmam öz missiyasını açıqlayaraq məqsədinin nə dünya işləri, nə taxt-tac, nə zülm etmək və ya fitnə fəsad törətmək, nə də digər bu qəbildən olan məsələlər olduğunu bildirib. İmam Hüseynin müxtəlif situasiyalarda islahatla bağlı bəyanatları olub. Məsələn, alimlərlə bir görüşündə imam buyurur, mən islahat fikrindəyəm, onu həyata keçirmək üçün çalışıram. Kərbələ vaqiyəsindən çox-çox qabaq İmam Hüseyn əleyhissalam söhbətlərindən birinin sonunda dua edir və mütəal Allaha xitabən buyurur. İlahi, sən özün mübarizəmizin məqsədini bilirsən. Məqsəd sənin dininin nişanələrini, ayələrini, İslamın meyar və dəyərlərini xalqa tanıtdırmaq, göstərməkdir. Dinin nə olduğunu göstərmək, İnançlı adamın seçilib tanıdılmasının nişanələrini göstərməkdir. İnançlı insanı dinsizdən ayırmağın meyarını seçə bilib tanıtdırmaqdır. Buradan bir çox önəmli cəhətlər əxz olunur. Əvvəla sual edəndə ki, lənətlik Yezid imamdan onun hakimiyyətini tanınmağı tələb etməsəydi, imamın gələcək addımları necə olacaqdı? Bu suala bir mənalı cavab verilir. Məlum olur ki, hələ Kərbəla hərəkatından qat-qat öncə imam toplumda islahatçılıqla bağlı, yəni əyintiləri aradan qaldırmaq və ilahi dəyərləri aşılamaq yönümündə fəaliyyətini dəqiq bəyan edibmiş. Eyni zamanda cəmiyyətdə düzgün seçimin meyarlarını, həqiqi dəyər daşıyıcılarının əlamətlərini insanlara bildirərək onları sapmaqdan qorumaq kimi bir məsələ meydana çıxır. Yəni, Kərbəla hərəkatı İmam Hüseyn əleyhissalam üçün yaramış yeni situasiya yox, əslində toplumda islahatçılıqla bağlı, toplumu sağlamlaşdırmaqla bağlı fəaliyyətinin məntiqi davamı idi. O zamanki durum Həzrət Rəsulullah dövrünün durumundan kəskin fərqlənirdi. Artıq Peyğəmbər vaxtına xas olan saflıq itmişdi. İslamın sadə insanların belə rahatlıqla qavradığı həqiqətlər, ədalət, bərabərlik, vəhdət kimi dəyərlər tədricən aradan getməkdə idi. İslamın sadə insanın belə rahat qavraya bildiyi tərzdə izhar olunan həqiqətlər cazibəsini itirməyə başlamışdı. Zahiriyyət, zahirpərəslik güclənərək cəmiyyəti bürümüşdü.
batini məsələlər, mənəvi mövzular unudulmaqda idi. İmam Hüseyin mütəal Allaha etdiyi duasının davamında buyurur ki, həmçinin hədəflərimizdən biri də sənin səltənətində islahat işləri aparıb, həqiqəti üzə çıxarmaqdır. Bir daha islahat məfhumunun mənaları mövzusuna qayıdaq. Qeyd etdi ki, birinci mənada bu sülhü bərqərar etmək, ikinci mənada isə toplumda fəsadı aradan aparmaq, toplumu saflaşdırmaq, sağlamlaşdırmaq, insanlar arasında yaxşılıqlara dəvət etmək və pisliklərdən çəkindirmək kimi dəyərləri yaymaqdır. Deməli, mahiyyət etibarilə islahatın mənası görülməməli işləri aradan aparmaq və əksinə məsləhət bilinən işlərə isə insanı təşviq etməkdir. Kərbəla vaqiyəsinə müxtəlif prizmalardan yanaşmaq mümkündür. Kimisi burada psixoloji amillərin tədqiqinə üstünlük verir, kimisi sosial məqamları, kimisi sırf siyasi proseslər kimi, kimisi də tarixi hadisələrin cərəyan etməsi müstəvisində Kərbəla fenomenini araşdırmağa çalışır. Çoxları da buna bir mənəviyyat bulağı kimi yanaşmağa çalışır. Söz yox ki, mübarək hərəkatın çalarları boldur, burada müxtəlif cəhətlər mövcuddur, amma söhbət ən başlıca təhlildən gedirsə, hesab edirik ki, ən gözəl yanaşma İmam Hüseynin açıqlamalarından bəhrələnməkdir. Artıq Kərbəla yolunda olan imam çıxışlarının birində deyirdi: əgər bir kəs zalim bir sultanın zor gücünə hakimiyyət sürdüyünü, əldə etdiyi gücün hesabına bəndəçilik əhdi olan ilahi peymanı sındırdığını, Allahın hökmlərindən boyun qaçıraraq Peyğəmbərin əmrlərinə riayət etmədiyini və xalqla rəftarında həddini aşdığını görsə və söz və əməl ilə onu düz yola dəvət etməsə, Allahın haqqıdır ki, o şəxsi də həmin zalimla birlikdə cəhənnəmə daxil etsin. Beləliklə də zalimlar cərgəsində qərar tutsun. İmam Hüseyn hərəkatının əsas mahiyyəti bu bir neçə cümlədə tamamilə açıqlanır. Belə ki, zülm və ədaləsizliyi, ilahi dəyərlərə müxalif olan hökmdarların əməllərinə nəinki dəstək vermək olmaz, hətta biganəlik təzahürü yol verilməzdi. Bəlli olur ki, insanın vəzifəsi bütün mümkün vasitələrlə zalim hökmdarı zülm etməkdən, fitnə fəsad yaymaqdan, ilahi qayda qanunu pozmaqdan, insanlara zülm etməkdən mümkün vasitələrlə çəkindirməkdir. Burada mən kiçik bir adamam, nə edə bilərəm ki, məntiqi ilə yaşayan insana bəhanə yeri qoyulmur. Deyilir ki, bütün məqbul vasitələrlə zülm edəni əməllərindən çəkindirməyə çalış. Sən laqeyd olduqda, toplumda ictimai qınaq vasitəliyini yerinə yetirmədikdə zülüm tüğyan edir. İlahi qanunlar pozulur. Nəticədə ümumilikdə toplum mənəvi tənəzzülə uğruyur. İmam Hüseyn əleyhissalam digər bir hədisdə buyurur: mənim qarşı-qarşıya durduğum şəxslər, yəni Bəni Üməyyə, iblisin itayətinə keçib. Onun həmdəmi olublar. Burada İmam dəqiq surətdə düşmənlərin durduğu cəhbəni göstərir. Bir daha vurgulanır ki, əhl-i beytlə düşmənçilik ötəri məsələlər üzərində deyil, dərin ideoloji ziddiyyətin təzahürüdür. Üməyyə nəslindən olan lənətlik Yezidin ilahi dəyərlər sistemini tam inkar etdiyi, məhz bu sistemlə düşmənçilik etməsi bildirilir. Bəni Üməyyənin insanları doğru yoldan saptırmağa çalışan, bəşəriyyətə düşmən kəsilən iblislə eyni mövqədən çıxış etməsi bəyan edilir. Eyni zamanda İmam Hüseynin niyə belə etməməsi, Yezid hakimiyyətini tanımaması bir daha açıqlanır. Allahın buyurduğu mövqədə duran insanın Allahın əhkamını həyata keçirən şər qüvvələrlə heç bir ümumi ortaqlığı ola bilməz. Yezid hakimiyyətini qəbul etmək bir mənalı ilahi dəyərlərin üstündən xətt çəkməyə dəlalət edərdi. Başqa bir yerdə isə İmam Hüseyn belə buyurur: Bəni Üməyyə Beytulmalı atamalı kimi bilib öz yaxınları, qohumları arasında bölüşdürdü. Bir başqa çıxışında İmam buyurur: bunlar, yəni Yezid və ətrafı Allahın qanunlarını batil etdilər.
Bu hədislərdə imam bir mənalı surətdə mövqeyini bəyan edir, bildirir ki, xalqa məxsus malı talan edən, əmanətə xəyanət edən bir güruhu o, heç bir vəslə qəbul edə bilməz. İmam mövqeyini ortalığa qoyub, onu ilahi dəyərlər sistemindən dəqiq surətdə əsaslandırdıqda toplumda islahat aparmış olur. İnsanları əmələn yaxşılığa dəvət edir və pisliklərdən çəkindirir. İmam Hüseyin əleyhissalam qiyamı barədə çox danışılıb və danışılacaq. Bu hərəkatın müxtəlif səhnələri təsvir edilir, müxtəlif cəhətlərdən təhlil edilir. Kərbəla səhnələrində göstərilən fədakarlıq, şücayət, dönməzlik, hünər və digər cəhətlər haqqında da çox danışılmalıdır. Amma bu bəhslərin təhlili o zaman elmi və dolğun olar ki, imamın nə səbəbə Mədinədən çıxaraq Yezid istibdadına qarşı qiyam etdiyinin, tutduğu yoldan dönmədiyinin səbəblərini araşdırmış olaq. Bunlarsız Kərbəla vaqiyəsi açıqlanmamış olar. Biz dəqiq bilməliyik ki, hərəkatın ana məqsədi toplumu islah etmək, yəni yaxşılıqlara dəvət edib pisliklərdən çəkindirmək olub. İmam Hüseyin əleyhissalam məktəbini yaşatmaq üçün burada iki tərkib hissənin birlikdə yaradılması zəruridir. Birincisi, məktəbin fəlsəfəsini anlamaq, zülm və istibdadın qarşısında əyilməzliyin, dönməzliyin, şücayətin, qanın qılınca qalib gəldiyinin, əqidə uğrunda qurban verməyin mahiyyətinə varmaqdır. İkincisi, məktəbin yaradılmasının formaları üzərində işlənməkdir. İstənilən mütərəqqi, toplumun başa düşdüyü, əhl-i beytin şəninə uyğun vasitə varsa bundan istifadə edib mübarək məktəbi yaşatmaq gərəkdir. İstər konferans olsun, istər dəyərmi masa və məqalə olsun, yaxud folklor, incəsənət əsəri olsun, hər bir məqbul vasitə önəmlidir. Ən başlıcası isə klasik əzadarlıq ənənələri, Roizə, Mərsiyə, Növfə və digərləri unudulmamalı, daim təkmilləşdirilməlidir. Allah bu mübarək işdə bütün iman əhlinə kömək olsun inşallah. Səsləndirdiyimiz bu məqalə, Dini Etiqad və Vicdan Azadlıqlarının Müdafiə Mərkəzinin sədri, ilahiyyatçı alim Hacı İlqar İbrahim oğluna məxsusdur. Fəmən